İran. İstənilən dövlətin, o cümlədən də Ukraynanın ərazi bütövlüyünü tanıyır və müharibənin siyasi diyalog vasitəsilə başa çatdırılmasının vacibliyini qeyd edir. Bunu İranın Xarici İşlər Naziri Hüseyin Abdullahiyan İrna Dövlət Agentliyinin açıqlamasında bildirib. Eyni zamanda İranın baş diplomatı rəsmi Tehranın Rusiyadan narazılığını ifadə edib. Nazir deyib ki, Rusiya İranın əleyhinə olan sənədə qol çəkib. Söhbət Fars Körpəzinin Ərəb Ölkələri Şurası ilə strateji dialoga dair bəyannamədən gelir. İran hesab edir ki, Rusiyanın da imzaladığı həmin sənəddə İranın ərazi bütövlüyü təhdid olunur. Belə ki, Hörmüz boğazındakı 3 adanı İran öz ərazisi hesab etdiyi halda Birləşmiş Ərəb Əmirlikləri bu adalar ətrafındakı mübahisənin həlli təşəbbüsü ilə çıxış edib və bu məsələ bəyannamədə yer alıb. Rusiya isə həmin bəyannaməni imzalayıb. Rusiya səfirinin Xarici İşlər Nazirliyinə çağırılmasından sonra Rusiya tərəfinin izahatı təqdim edilsə də bu kifayət deyil deyə Abdullahiyan bildirib, beləliklə eyni bəyanatda bir tərəfdən Ukraynanın ərazi bütövlüyünə dəstək verməsi, digər yandan isə Rusiyaya ciddi narazılıq bildirməsi Tehranın Moskvadan küslüyünə dair bir təsəvvür yaranır. Adətən məlum məsələdir, İran BMT başda olmaqla bütün beynəlxalq təşkilatlarda məhz Rusiyanın lehinə səs verən 3-4 ölkədən biri idi. İndi isə eyni münasibəti Rusiyadan gözləsə də görünür ki, bunu görə bilmir. Ancaq bütün bunlara baxmayaraq, yəqin ki, İranın Moskvadan küslüyü və yaxud küskünlüyü davamlı və dərin ola bilməz. Çünki ən azından hər iki dövlətin başındakı rejimlər, mahiyyət, məqsəd və tali baxımından bir-birinə çox bağlıdır. Hər halda İranın artıq Rusiyaya pilotsuz uçan aparatlar verməsi ilə bağlı yeni qərarlar olacaqmı, olmayacaqmı, bunu da zaman göstərəcək.